Naravno. Takipçilerine bekle. Dahmıyorum. Güzelleme kutusu. Salam aziz dostlar. İdmanlı Instagram sayfası. Kutusu basmak için iki kez dokunma ve basılı tutun. Daha fazla. Bekle. Daha fazla takipçiye videona katılmasını söylüyoruz. Listede iki öğe. Küren düşüyorum ben. Havazda nar ağacının altındayım. Daha doğrusu nar ağacının yanındayım. Mahnı yazmak işte. Nar ağacı, nar çiçeği mahnısı. Cemal sana bakıyor diye burada deli neyinir burada. Tabi bilmiyorum ki canlıdayım. Bakın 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 nar düşürme bu yeke narı göstermek istiyor. Narlarımızın hamısı düşürür mü göre? Bak yukarıda da nar var. Bakın bakın bakın. Bakın yukarıdaki nara fikir verin. Bakın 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 bakın. Yüce bir tane nar var yukarıda fikir verin. Bu bizim bağımızdı. Bağımızdaki nar ağacıdır. Yorum, bekle. Daha fazla takipçiye videona katılmasını söylüyoruz. Listede iki öğe. Ama valideynler öz evlatlarını hələ də öyrətməyiblər ki, ki uşaqlarını kiminsə bağından icazəsiz nəyisə dəymək, dərmək, yemək olmaz. Bu hər bir halda haramdır. Yetişməmiş narı nədən dəririk, nədən onu yetişməmiş halda dişimizə vurulub görürük ki, zəhər zəhqutumda acıdır, turşdur, onu atırıq yerə. Axı o yetişməli idi, o zamanında onu dərmək lazımdır. Yetişməmiş bir narı nəyə dəririk? Yəni həqiqətən bunu valideynlər öz uşaqlarına, evlatlarına öyrətmirlər. Öyrətmək lazımdır, bu çox vacibdir. Məsəl üçün, indi görürsünüz də ağacda nə qədər nar var. İndi gəlin bir aydan sonra bu ağacı sizə göstərim. Yetişməməyinə rəğmən bütün narlar dərilir. Bu düzgün bir şey deyil ki. Bu heç də düzgün bir şey deyil. Baxın, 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 baxın. Orada da nar ağacı var. Baxın, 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 baxın. Balacadır, baxın. Bir buna baxın. Ay Allah, deyəsən mən özüm qopartdım uşaqları deməyimə rəğmən. Düşürmü görürsün? Bax, bax, bax. Görürsünüz, baxın, baxın, baxın. Mən bu dağı bir dənə qaldırım sizin üçün. Düşürmü görəsən, baxın. Baxın, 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 baxın. Baxın, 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 baxın. Nar ağacı. Bu narlar yetişəcək. Qəşək. Əgər uşaqlar icazə versələr. Amma əfsuslar olsun ki, nəinki narı, heyvə ağacı, alça ağacı var bu bağda. Prosto ki, sadəcə uşaqlar icazə vermirlər ki, bu dəysin, vaxtı yetişsin, ümumiyyətən ağac yetişsin, meyvə yetişsin, daha sonra dadına baxaq ürəli nə dadır. Neçə ildir ki, bu ağacda narlar belə-belə yetişir, amma az yaşlı uşaqlarımız sağ olsun, onlara o tərbiyəli dırnaq arası verən valideynlər sağ olsun ki, ağacı dərirlər, ağacdan meyvənin dərirləri yetişməmiş olur. Dişdiklər və atırlar bağın içinə, bu işi görən uşaqların gələcəyinə kim zəmanət verə bilər, bax onu bilmirəm. Nar ağacı, nar çiçəyi. Baxın, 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 baxın. Görün necə yekədir. Baxın, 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 baxın. Bunlar sentya bugün neçəsi daha? Onu. Bir ay keçdin. Sentyabrın 15-i. Bir aydan biraz artıq zaman keçdin. Mən sizə deyim ki, bu ağacı əgər dərməsələr, nə gözəl nar olacaq. Heç bir dərman, heç bir kimyavi bir şey vurulmur bu ağaca. Evimizin... Elvin Alçı, Heydar Oğuz. Elvin, salam. Evimizin... önündeki bağımızın ağacı da nar ağacı. Ama inanın ki yetişende... bəxtimizden bir defa biri kalmıştı ağacda. Sağ olsun uşaqlar dərirlər. Bir daha vurguluyorum ki, valideynler...
kim icazəsiz, kimisə bağında neyse dərməyə icazə ver, başa salmaq lazımdır ki, olmaz. Bir dəfə biri qalmışdı bəxtimizdən ağacda, onun dadına baxdıq, həqiqətən də dadı möhtəşəm idi, şipşirin bal kimi idi. Amma indi onları dərirsənsə, onların indi nə dadı olacaq? Mehmet Bey salam. Elbinan çizgi Heydaro salaman arabi. Ev sallama hesap. Elbinan çizgi Heydaro salaman arabi. Mehmet ev sallama. Mehmet 6784 ev sallama yorum. Nar ağacının əhvalatını danışam sizə. Əziz dostlar. Tətil sentyabrın 2-ci 10 günlüyündə. Görün də, belli iş yoxdur. Nə qədər bekarçılıq ki, mən nar ağacının təsiratlarını sizə danışıram. Yəni, variyyat yox. Hə, bu arada vurgulayım ki, əziz dostlar, ayın 13-ü saat 20:30-da Tofiq Bəhramovun Respublika stadionunda Qarabağ Apoel qarşılaşacaq. 15 min bilet artıq satışa buraxılıb. Və Neftçi isə 4-cü gün ayın 15-i Tələvivdə Mini Yehud onunla olacaq. Onun 2-2 oldu, bilirsiniz. Elbinan çizgi Heydaro tetil.ne bak bitir listede eş sallama eş el daha bak daha 100 ön bir bitir bir cehaneyle adamın bağı ola da bağda meyveler yetişe de zamanında sen onu derbiye bilmeyesen sağ olsun bizim uşaqlarımız. Ön kameraya gir. Ne ara bağımızı hasarlayaq mı? Cehaneyle ön kamera bir davet fail. Daha Elbinan çizgi Heydaro. Sen yaptın ikisi insanla hefireledi. Listede Elbinan çizgi Heydaro. Tetin nokta ne? Elbinan çizgi Heydaro. Sen yaptın ikisi insanla hefireledi. İkisi niye? Mesela bir özel gün var o günü. Yorum. Elbinan çizgi Heydaro. Sen yaptın ikisi Elbin insanla ikisi hefireledi. Niye özel bir gün var diye sen ikisi? Yorum. Düzenleme kutusu. Elbinan çizgi Heydaro. Sen yaptın ikisi insanla hefireledi. Listede 7 öğün. Nar ağacı, nar çiçeği. Açılıbdır gül leçeği. Yorum. Elbinan çizgi Heydaro. Sen yaptın ikisi insanla hefireledi. Yorum. Düzenleme kutusu. Liste dışında. Daha fazla. Kurban olduğum her bir güzellikleri, nimetleri bendelere yaradıp meyvəsindən suyuna, suyundan havasına, hər şey. Elbinan çizgi Heydaro, Amika Yedire Dire, listede Elbinan çizgi Heydaro, yay bitirdi. Ha, yay bitir. Elbinan çizgi Heydaro, çok darıxmışsınız. Allah hüküm evli olsun. Elbinan çizgi Heydaro, yay bitirdi. Sentyabrın 9-u ya da 16-ı, bu iki günlə birində çıxmaq fikrimiz var efirə. Sentyabrın 16-ı çox gedir o tərəfə çıxır. Sentyabrın ilk 10 günlüyündə yalan deyərəm, amma sentyabrın İlk 10 günlüğün sonu ya 9'u ya da 16'sı nəzərə tutmuşuq. Sabah bu arada bir məlumat ötürüm idmanda Instagram və idmanda 104 dəfəm YouTube kanalı vasitəsilə bizi izləyən və dinləyən şəxslərə. Sabah bugün axşamdan etibarən və sabah gün ərzində hidrometeoroloqlar xəbərdarlıq edib, diqqətli olun, ehtiyatlı olun. Saniyədə 35 metrə deyək, əsəcək bir güclü şimal küləyi olacaq. Bölgələrimizə yağış, leysan, şimşək, dolu müşahidə olunacaq güclü şimal küləyi ilə bərabər. Ona görə də sabahda güclü şimal küləyi əsəcək. Biraz diqqətli olun.
O ne? Bakar içinde mesela var öyle bir. Neler arası yok? Bak bağın içine az yaşlı girmişti. Neyse derde çıktı bağdan ama onu bile bilmedim ne derdi. Babalıyım büyüğüm. Elvin alt çizgi Heydaro. Sen Cabrin ikisi insanla. Eş sallama eş salla. Elvin alt çizgi Heydaro. Davet et. Liste paylaş. Daha. El Nurez Domic besledi. Listede 10. Eş sallama eş salla. El Nurez Domic. Nar ağacımızı çekirem. Eş sallama eş. Ne pisti ki? Baba nar ağacımıza bağ bir dene. Fikir ver. Burs uşaklar aman vermir. Baba. Görsen. Baba nara ba. Gururdun da buydu nar var onu bak. Ağacın yukarısına bak. Paylaş. Daha fazla. Gör. El Nurez don hiç besledi. Bitir. Cehane. Bitir. El Nurez don hiç besledi. El sallam. El Nurez don hiç katıldı. El sallam. El Nur. Elvin alt çizgi Heydaro. Hami kayıt. El Nurez. Yorum. Düzel. Da. 100. Ön. C. 1. Ön. 100. Da. Payla. Da. Yorum. El Nurez don hiç besledi. Listede. Yorum. Düzel. Da. Payla. 100. Ön. C. 1. C. A. N. L. Bitir. C. A. N. L. Ön. 100. Da. Payla. He dostlar. Nar ağacı. Maceramız bu kadar. Özünüze yaxşı baxın. Canlı videoyu bitir.